Ümummilli lider Heydər Əliyevin vəfatının 17-ci il dönümü ilə əlaqədar Ulu Öndərin İstanbulun Sarıyer rayonundakı Heydər Əliyev parkında ucaldılan abidəsi ziyaret olundu. Tədbirdə Azərbaycanın İstanbuldakı baş konsulu Nərminə Mustafayeva, İstanbulun Sarıyer Bələdiyyəsinin sədri Şükrü Gənc, Mərmərə Qrup Strateji və Sosial Araşdırmalar Vəqfinin sədri Profesör Akkan Süvər, Sarıyer Bələdiyyəsinin, konsulluğun və Türkiyədə fəaliyyət göstərən Azərbaycanın dövlət təşkilatlarının əməkdaşları, diplomatlar, rəsmi şəxslər, ziyalılar və qeyri-hökumət təşkilatlarının nümayəndələri də iştirak etdilər. Bu anma mərasimi digər illərinkindən öz duyğusal tərəfinə görə təbii ki, çox fərqlənir. Qələbə ilə ilgili olaraq təbii ki, bu Heydər Əliyevin uzaq görən siyasətinin nəticəsi olaraq deyərik ki, biz bunu yaşadıq. Dünən çox duyğusal bir günüydü. Hamımız izlədik. Azərbaycanın Ermənistan işğalçı qüvvələri üzərində qələbəsini qeyd etdik. Heydər Əliyevin anısı da dünən təbii ki anıldı, xatırladıldı. Onun bu istiqamətdə gördüyü işlər. Şimdi böyük Heydər Əliyevə bu çox böyük bir hədiyyədir. Toprakların tekrar kazanılmış olması. Ben bu bağlamda hem Zat-ı Muhterem Heydər Əliyevi hem de Mustafa Kemal Atatürk'ü aynı anda anıyorum. Onların hatıraları bize ışık olsun, yol göstersin. Bağımsızlık mücadelesinin özellikle de vatan topraklarının önemi anlamında da bize hep büyük derstir onlar. Bu derslerimize hep sıkı çalışacağız beraber. Aynı sıkıntıları bir daha yaşamayacağız. Ümummilli liderin abidəsi önünə əkillər və gül dəstələri düzüldü. Tədbir iştirakçıları Türkiyə Respublikasının banisi Mustafa Kemal Atatürk'ün bu ərazidəki büstünü də ziyaret edərək önünə gül dəstələri qoydular.